Rusiya sülh məramlı kontingenti tezliklə Qarabağı tərk edəcək. Ermənistan mətbuatının məlumatına görə bu iddia ilə Ermənistanın keçmiş baş naziri Grant Paqratyan çıxış edib. Onun sözlərinə görə bu Azərbaycanla Ermənistan arasında sülh müqaviləsi imzalanandan dərhal sonra baş verəcək. Çünki bundan sonra sülh məramlıların orada qalması faydasız olacaq deyə Paqratyan qeyd edib.